Kimdir mənim düşmənim? Ən qorxulu düşmənim. Kaş biləydim bunu mən. O zərbə vurmamışdan kəsəydim yolunu mən. Kimdir mənim düşmənim? Yaxşımı qoyub yamanımı danışan mı? Yox. Eyiblərimi deyib arxamca gülən mi? Yox. Mənim nöqsanlarımı məndən yaxşı bilən mi? Yox, yox, yox. Onların gözlərini taxaydım öz gözümə. Özgələrin gözü ilə baxaydım öz özümə. Bacarsaydım bunu mən bu dünyada nə dərdim? Mən onda öz özümü daha yaxşı görərdim. Onda eyiblərimə özüm düşmən olardım. Görsəydim ki öz özümü onda mən olardım. Məni məndən gözəl görə bilən dostlarım, arxamca qəhqəh çəkib mənə gülən dostlarım, gülün, elə gülün ki çatsın qulaqlarıma sizin gülüşləriniz. Yamanımı danışın, elə danışın ki siz mən də xəbərdar olum. Danışın, qoymayın ki mən özümə vurulum. Kimdir mənim düşmənim? Ən qorxulu düşmənim. Kaş biləydim bunu mən. O zərbə vurmamışdan kəsəydim yolumu mən. Ən qorxulu düşmənin gələrdim öhtəsindən. Ancaq özüm özümlə bacara bilmirəm mən. Bacara bilmirəm mən. Özüm öz əllərimlə bir gün bal içirəmsə, bir gün zəhər içirəm. Mən həyat yollarından ayaqlarımla deyil, əqidəmlə keçirəm. Əqidəmlə keçirəm.